Salam, hər vaxtınız xeyirli olsun. Azad Azərbaycanda ATV Aktualın vaxtıdır. Xoş gördük sizi. ATV Aktualda bugün Prezident İlham Əliyevin ölkədə start verdiyi islahatların yeni və aktiv fazasından danışacaq. Dövlət başçının idarə etmə sahəsindəki yenilikləri, eləcə də yerli hakimiyyət orqanları qarşısına qoyduğu vəzifələr, tələbləri, xəbərdarlıqlar fonunda islahatlar haqqında danışacaq. Qonağımız Milli Məclisin deputatı Azər Badamovdur. Xoş gəlmişsiniz Azər müəllim, axşamınız xeyir olsun. Axşamınız xeyir. Azər müəllim, biz dünən izlədik, Prezident İlham Əliyev Başkəşər İcra Hikmətinin başçısı Eldar Əzizovu qəbul etdi və bir sıra vacib mesajlar səsləndirdi. Əvvəlcə gəlin Bakı şəhərinin haqqında Cənab Prezidentin səsləndirdiyi fikirlərdən başlayaq. Cənab Prezident qeyd etdi ki, Bakı şəhərinin inkişafı daim onun diqqət mərkəzindədir və abadlıq quruculuq proseslərinə şəxsən özü nəzarət edir. Bir çox layihələrin təşəbbüskarı şəxsən özüdür. Sizin fikirlərinizi alaq, bu Bakı şəhərinin abadlıq quruculuq işlərinə bağlı sizin fikirləriniz nələrdir? Cənab Prezidentin də qeyd etdiyi kimi, Bakı şəhərin quruculuq, abadlıq işlərinə şəxsən Cənab Prezident özü nəzarət edir. Məhz bunun sayəsində bugün Bakımız dünyanın ən gözəl şəhərləri sırasına daxil olmuşdur. Bugün Bakımıza gələn qonaqlar, turistlər və digər hökumət rəsmiləri Bakının gözəlliyinə heyran olurlar və özləri ilk təəssüratdan bölüşəndə Bakı haqqında, Bakının gözəlliyi haqqında danışırlar. Həqiqətən Bakımız gözəlləşir. Son vaxtlar Bakımıza çoxlu diqqət ayrılır, dövlət dəstək verilir, Cənab Prezidentin tapşırıqlarına böyük layihələr icra olunur. Bu, yol infrastrukturun yenidən qurulması, su və kanalizasiya xidmətlərinin müasirləşdirilməsi, işıqlandırma sistemlərinin müasirləşdirilməsi istiqamətində aparılan işlər, parkların salınması, istirahət güşələrinin təmin edilməsi, nümunəvi məhəllərin istifadəyə verilməsi və s. kimi qeyd etmək olar və bu Bakımızın gözəlləşməsi istiqamətində başlanılmış işlər davam etdirilir və dünənləri sizin qeyd elədiyiniz kimi Bakı Şəhər İcra Hakimiyyətinin başçısının qəbulu zamanında əlavə tapşırıqlar Cənab Prezident verdi və Bakının gözəlliyin qorunub saxlanması, tarixiliyini, memarlığın qorunub saxlanması istiqamətində işlərin mütəmadi olaraq, davamlı olaraq aparılmasını qeyd elədi. Azər müəllim, Cənab Prezident şəhərin ekoloji vəziyyətinə xüsusilə diqqət yetirdi və qeyd etdi ki, şəhərin ekoloji vəziyyətinin normallaşdırılması istiqamətində mühüm layihələr icra olunur və bu kifayət qədər də vəsait tələb edən layihələridir və biz bilirik ki, Balaxanı zibilxanası Bakı şəhəri üçün çox ciddi ekoloji təhdid yaradırdı və Balaxanı zibilxanasının yerinə biz bilirik ki, o zibilin emal edən müəssisə yaradıldı və o poligonun yaradılması şəhərin ekoloji vəziyyətinə bir xeyli təsir etmiş oldu. Ümumiyyətlə, dünyada böyük şəhərlərdə ekoloji problemlər mövcuddur. Çünki birinci növbədə ekoloji təmizliyin təmin olunması, təhlükəsinin təmin olunması əsas prioritetdir. Çünki insanların normal yaşaması, sağlam yaşaması üçün ekoloji, təmiz ekologiyanın qurulması vacibdir. Və mən özüm də orta məktəb Bakı şəhərində oxumuşam və bir balaca haşiyə çıxmaq istəyirəm. 85-ci illərdə, 84-cü illərdə Bakıda səhər tezdən nəfəs almaq mümkün deyildi. Çünki həm o qeyd olunduğu kimi məişət tullantıları tullanılan Balaxanı zonasında yandırılan məişət tullantılarının tüstüsündən ərazilərdə dayanmaq mümkün deyildi. Həm də ki, Bakının öz şəhərin daxilində böyük sənaye müəssisələri fəaliyyət göstərdi. O sənaye müəssisələrindən atılan, atmosferə atılan tullantılar Bakının ekologiyasını kəskin şəkildə pozurdu. Və Cənab Prezidentin rəhbərliyi hakimiyyətə gələndən sonra Bakımızın ekologiyasının təmizlənməsi istiqamətində böyük işlər aparılmışdır və qeyd olunduğu kimi Balaxanı məişət tullantıları poligonun yaradılmışdır.
qaldırılması, orada məişət toplantılarının çeşidlənməsi, bərk toplantıların yandırılması üçün xüsusi şəraitlərin yaradılması və atmosferə atılacaq toplantıların minimuma endirilməsi istiqamətində görülən işlər təbii ki, ekologiyamızın qurulmasına ən böyük töhfə olmuşdur. Bundan da başqa Bakımızın hər tərəfində qara neft gölləri görünürdü. Və neft tullantıları, kanalizasiya tullantıları. Bəli, bunlar görünürdü və bu da heç də ürək açan bir mənzərə deyildi və bu gün cənab prezidentin tapşırığından qeyd etdiyiniz kimi Bibi Heybət neft mədənlərində aparılmış qoruculuq abadlıq işləri. Bu gün Bibi Heybət neft mədənləri ərazisində tikilmiş yeni istirahət parkı, idman meydançası, su hovuzu, üzgüçlük hovuzu və s. qeyd etmək olar və bugünkü o ərazinin mənzərəsi ilə keçmişi müqayisə edəndə insanda elə bir fikir formalaşır ki, həqiqətən ölkəmizdə möhtəşəm işlər görülmüşdür. Bundan da əlavə Böyükşor gölünün təmizlənməsi istiqamətində görülən işlər. Biz aeroporta gedəndə həmişə görürdük ki, yolun hər iki tərəfində su basılıb, bataqlığın içindən çıxıb gedirdik. Pis qoxu gəlirdi. İfonət iyi gəlirdi və yağış yağanda suyun içində su daxil olurdu və orada o qədər möhtəşəm işlər görüldü ki, bugün o bataqlığın içində böyük Olimpiya idman arenası tikildi və bu İdman arenası nəinki batalı bütün şəhərimizə gözəllik verir. Qaranlıq vaxtı o arenaya işıqlandırılanda arenanı elə bir gözəllik yaradır orada və yaxud da ki, böyük şor günün ortasından çəkilmiş o asfalt döşənmiş müasir yol həm şəhərin yükünü azaldır, həm də o ərazinin daha da gözəllik yaradır. Yəni, ümumiyyətlə, son illər Bakımızın gözəlləşməsi istiqamətində böyük layihələr icra olunmuş. Və təbii ki, Bakımız bu illər ərzində kifayət qədər də gözəlləşmişdir. Amma bununla yanaşı, paralel olaraq görülməli işlər də kifayət qədər qalmışdır. Bəli. Görüləsi işlərə toxunacaq, Azər müəllim. Cənab Prezident həmçinin qeyd etdi ki, ağacların kütləvi sürətdə əkilməsi də şəhərin ekoloji vəziyyətini böyük dərəcədə yaxşılaşdırdı. Biz şəxsən Bakı şəhər sakinləri olaraq bunu öz gündəlik məişətimizdə hiss edirik. Bakıda bugünə qədər milyonlarla ağac əkilib, parkların sayına görə Bakı dünya səviyyəsində ilkin yerlərdə qərarlaşıb. Eyni zamanda şəhərin təsərrüfatı yenilənir və bu məqsədlə də biz bilirik ki, Prezident İlham Əliyevin müvafiq sərəncamları var. İstərdik ki, ağacların əkilməsi ilə bağlı məsələ haqda danışaq. Bu, dövlət tərəfindən təbii ki, göstərilən qayğının nümunəsidir, amma insanların özünün də bir həssas olması tələb olunur bu məsələdə, elə deyilmi? Təbii ki, elədir. Dövlət ekologiyanın, yaşıllığın qorunması istiqamətində öz əlindən gələn edir. Və bugün Bakımızda qeyd elədiyiniz kimi milyonlarla ağac əkilmişdir. Bu ağacların əkilməsində Heydər Əliyev Fondunun vice-prezidenti Leyla xanımın xüsusi xidmətləri var. Çoxlu parklar salınır, ağaclar əkilir. Nümunəvi məhəllələrdə ağac salma kampaniyaları, ağac əkmə kampaniyaları həyata keçirilir. Və şəhərimiz günü-gündən yaşıllaşır, yaşıl şəhərə çevrilir. Yəni, bir neçə müddət əvvəl isə Bakımızda ağaclara qarşı amansız divan tutulmuşdu və hamımızın yadımızdadır məhəllələrdə ağacların kəsilməsi, kütləvi parklarda ağacların kəsilməsi, qolluq göstərilməməsindən ağacların qoruması halları çox baş verirdi və hətta qeyri-qanuni və yaxud da qanuni tikililər tikiləndə heç bir normallar gözlənilmirdi və şəhərin həm yaraşığına bir xələl gətirilirdi, həm də ki, yaşıllıqlar olan yerlərdə binalar ucaldırdı. Bu yol verilməz bir hal idi və həm qanunvericilikdə bizdə ağacın kəsilməsi ilə bağlı cərimələr ciddiləşdi, cəzalar ciddiləşdirildi. Həm də ki, dövlət tərəfindən də ağacların və təbiətin qorunması istiqamətində görülən tədbirlər davamlı xarakter aldı və bugün artıq Bakımızda ağac kəsilməsi halları demək olar ki, aradan qalxmışdır. Ancaq ağac əkilməsi və təbiətin yaşıllaşdırılması işləri aparılır. Və qeyd elədiyim kimi, salınan yaşıl nümunəvi məhəllələrdə, parklarda müasir göz oxşayan ağaclar əkilir və ağacların da çox olması ekologiyanın təmizlənməsi deməkdir. Çünki ağaclar daha da çox oksigen havaya buraxır, havanı təmizləndirir və bu da insanların sağlamlığına bir tövbədir.
töhfə deməkdir. Azər müəllim, Prezident İlham Əliyev qeyd etdi ki, biz elə etməliyik ki, Bakı şəhərinin hər bir yeri abad olsun və vətəndaşları narahat edən əsas məsələlər aradan qaldırsın, tam olaraq aradan qaldırsın, o cümlədən tikinti ilə bağlı məsələlər. Cənab Prezident qeyd etdi ki, bu barədə müvafiq göstərişlər verilib və bəzi hallarda biz bilirik ki, tikinti üçün yerlər zəbt olunur, yaşayış sahələri, həyətyanı sahələr, məhəllələr qanunsuz olaraq tutulur və bəzi hallarda qanunsuz olaraq sərəncamlar verilir, ağaclar qırılır, biz bu məsələyə toxunduq. Bu da şəhərimizin ən mühüm problemlərindən biridir, elə deyilmi? Çox təəssüflər olsun ki, bir arada qeyri-qanuni tikintilərin və şəhərsalma normalarına riayət etmədən tikintilərin aparılması kütləvi hal almışdı və son həm şəhərsalma tikinti məcəlləsində edilən dəyişikliklər, həm şəhərsalma arxitektura və şəhərsalma tikinti komitəsinin üstünə əlavə vəzifələrin qoyulması və tikinti üzərində xüsusi nəzarətin həyata keçirilməsi həm Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən, həm Arxitektura Şəhər Zalma Tikinti Komitəsi tərəfindən bu istiqamətdə müəyyən qarşısına alınma, yəni qeyri-qanuni və yaxud da ki, lazımsız tikintilərin həyata keçirilməsinin qarşısı kifayət qədər alınmışdır. Amma buna qədər isə şəhərin mərkəzində çoxlu sayda arxitektur binaların sökülərək, onların yerində hündür mərtəbəli binaların ucaldılması hallarda baş vermişdir. Şəhərin mərkəzin yüklənməsi istiqamətində tikintilər çox həyata keçirilmişdir. Yəni, biz bilirik ki, şəhərin mərkəzində ucaldılan hər bir tikinti şəhərin mərkəzində əlavə bir yük gətirir, sıxlıq yaradır və bu da yeni bir problemlər gətirir. Bu maşınların hərəkəti, insanların hərəkəti bu istiqamətində problemlər yaradır. Ona görə də bütün bu hallar tənzimlənməli idi. Və cənab prezident çox düzgün olaraq yenə tapşırıq verdi, qeyd elədi ki, öz tapşırıqlarında Bakı Şəhər İcra Hakimiyyəti başçısına, yəni bu istiqamətdə işlər tam şəkildə nəzarətə götürülməlidir. Həm Bakı ancaq mərkəzdən ibarət deyil, həm də Bakının ətraf kəndləri var, qəsəbələri var, mikrorayonları var və buralarda da həm yol infrastrukturu yenidən qurulmalıdır, həm işıqlandırma sistemləri müasirləşməlidir, bütün xidmətlər yüksək səviyyədə qurulmalıdır və bu quruluculuq, abadlıq işləri biz həyata keçiriləndə birinci növbədə öz vətəndaşımızı düşünürük. Və bu çox düzgün addımdır, çünki birinci növbədə biz vətəndaşımızı düşünürüksə, yəni vətəndaşlarımızın sağlamlığını, onların rahat yaşamasını düşünürüksə, bu ümumi bir xarakter alır ki, aparılan işlər, yəni həm mərkəz, həm ətraf qəsəbələr, kəndlər, mikrorayonlar hamısı paralel şəkildə inkişaf edəcəkdir. Çünki biz ancaq turistlər üçün və yaxud gələn qonaqlar üçün mərkəzi düzəltsəydik, ancaq mərkəzdən kifayətləşərdik. Amma cənab prezident özü qeyd elədi ki, bugün bizim üçün ancaq tək mərkəzin abadlaşdırılması kifayət deyil. Bizə ümumilikdə insan yaşadığı, vətəndaşımızın yaşadığı bütün nöqtələr maraqlıdır. Bugün regionların sosial-iqtisadi inkişaf proqramları həyata keçirilir. Ümumiyyətlə, son 15-16 il ərzində ölkəmizdə 270 milyard dollardan artıq sərmayə yatırılmışdır. Bunun yarısı isə qeyri-neft sektoru, yəni sosial infrastrukturun yaradılması istiqamətində görülən işlərdir. Bugün regionların sosial-iqtisadi inkişafı ilə əlaqədar 4-cü proqram həyata keçirilir və hər bir proqramda milyard manatlarla vəsait ayrılır və artıq bugün Azərbaycanın hər bir bölgəsi öz inkişaf dövrünü yaşayır. Azərbaycanın siması dəyişmişdir. Yəni, bütün bu görülən işlər təbii ki, vətəndaşlarımızın yaxşı yaşanması üçündür, yaxşı özəl sektorun inkişaf etdirilməsi üçündür və təbii ki, nailiyyətlərimiz, uğurlar göz qabağımızdadır. Burada cənab prezident həm də ictimai nəzarətin roluna toxundu və vətəndaşların aktivliyi şəhərimizin daha da gözəlləşməsinə xidmət etdiyini və bəzi hallarda qanunsuz tikililərin aparılmasında vətəndaşların müraciətlərini, müəyyən qurumlara müraciətlərinə baxılması sayəsində o tikintilərin dayandırılması və yaxud ağacların kəsilməsinin qarşısının alınması halların olduğunu da qeyd edən cənab prezident burada qeyd elədi və burada əsas məsələ yenə də vətəndaşlarımızın üzərində də bir məsuliyyətin olduğunu mən qeyd etmək istəyirəm. Hardasa, hansı bir məhəllədə, hansı bir sahibkar
qeyri-qanuni bir iş görürsə, tikinti aparırsa və ya ağac kəsimindən etmək, həyata keçirmək istəyirsə, vətəndaşlar aktiv də olmalıdırlar və görməlidirlər, müəyyən qurumlara vaxtında məlumatlandırılmalıdır və onların qarşısı kəsilməlidir. Yəni, şəhərin abadlaşdırılması, gözəlləşməsi ancaq dövlətin dəstəyi ilə, iradəsi ilə deyil, həm də bütün ictimaiyyətin üzərində də müəyyən vəzifələr olur ki, onlar da hamılıqla biz əl-ələ verərək bu işləri həyata keçirməliyik. Azər müəllim, çox mühüm məqama toxundunuz. Cənab Prezident artıq bu qəbullarda, səhv etməmsə artıq üçüncü dəfədir ki, ictimai nəzarət məsələsini qabardır və bu biz bir növ ictimai üçün bir tapşırıqdır. Biz bilirik ki, bəzən insanlarda, ictimaiyyətdə ictimai məsələlərə qarşı bir növ laqeydlik müşahidə olunur. Məsələn, görməzdən gəlirlər və yaxud da ki, niyə mən bunu etməliyəm deyirlər. Amma Prezident İlham Əliyev dünənki çıxışında qeyd etdi ki, çox sağ olsunlar bəzi vətəndaşlar ki, bir çox hallarda müvafiq qurumlara operativ məlumat verirlər və bunun sayəsində biz belə deyək, bu qanunsuzluqların qarşısını almalı oluruq. Yəni, ictimai nəzarətin əhəmiyyəti Cənab Prezidentin qeyd olunduğu kimi biraz daha vətəndaşların üzərinə mühüm öhdəliklər qoymuş olur. Təbii ki, hər bir vətəndaş ölkəmizin inkişafında yaxından iştirak etməlidir və hər insan özündən başlamalıdır. Mən bir misal çəkmək istəyirəm. Əgərlər Almaniyada bir sürücü maşını idarə edərkən o maşından hər hansı bir tullantı yola atarsa, arxada gələn sürücü onu görüb, o saat müvafiq quruma zəng eləyib maşın nömrəsini və görülən o xəta haqqında məlumat verilir. Və ona qarşı heç o görüntü olmasa da o vətəndaşın müraciəti sayəsində həmin sürücüyə qarşı tədbir görülür və ona görə də o ölkədə yüksək mədəniyyət və yüksək təmizlik təmin olunur. İctimai polis rolunu oynayır bir növ. Bəli, burada vətəndaş aktiv olmalıdır. Çünki qurulan, görülən hər bir iş bizim üçündür. Yəni, əgərlər biz bu məhəllədə yaşayırıqsa, əgərlər biz burada işə gedib gəliriksə və yaxud şəhərdə hərəkət ediriksə, orada bizim gözümüzün qabağında hər hansı bir xoşa gəlməz hal baş verirsə, təbii ki, biz buna qeyd baxmamalıyıq. Məsələn, liftdə qalxan sakin biri götürüb orada semişka tomu atır və yaxud da ki, hər hansı bir tullantı atır və yaxud da parkda oturub gözəl bir parkdır, gözəl şərait yaradılıbdır. Parkda skamyada oturub orada semişka tomu yeyirlər və qabığını atırlar yerə. Yəni, belə hallar gün verilməməlidir və yaxud da ki, hər hansı əlində olan bir kağızı götürüb küçəyə atmaq bugünün reallığına uyğun deyil. Hər bir addım başı tullantı qabları qoyulubdur, o tullantı qablarına atılmalıdır. Əgərlər haradasa belə bir hal baş verirsə, vətəndaş burada çevik olmalıdır, görməlidir və öz iradını bildirməlidir. Biz özümüzü tərbiyə etməliyik və özümüzdə müasir mədəniyyət təfəkkürü formalaşdırmalıyıq. Əgərlər biz özümüz o mədəniyyəti özümüzdə formalaşdırmasaq və hər şey biz dövlətdən istəsək, bu düzgün mən saymıram. Çünki hər bir vətəndaş bu mədəniyyətin, bu təmizliyin, bu abadlığın qorunub saxlanmasında yaxından iştirak etməlidir. Cənab Prezident həm də qeyd elədi ki, o salınmış nümunəvi məhəllələrin qorunub saxlanması istiqamətində nəzarət gücləndirilməlidir və Bakı Şəhər İcra başçısına bu istiqamətdə konkret tapşırıqlar verildi və qeyd edildi ki, biz bugün bu nümunəvi məhəlləri yaradırıq, sonra 3 ildən, 5 ildən sonra baxımsızlıq halı düşüb, bunlar darmadağın olunmamalıdır, bunlar hamısı qorunub saxlanılmalıdır. Yəni, biz görülən işlər, iş görürük və o işlər qoruyub saxlanılır. Xeyli vəsait xərclənir. Bəli, bunu qorumalıyıq. Bir neçə sonra artıq yararsızlığa düşür. Düzdür, bunu qorunmaq lazımdır və bu istiqamətində tapşırıqlar təbii ki, çox düzgündür və ümumiyyətlə, ölkəmizdə hər yan tək ki, Bakı deyil, bütün şəhərlərdə, bütün kəndlərdə bu işlər həyata keçirilir və bunlar bir dəfə iş görülüb, yaddan çıxıb getməməlidir. O qoyulan, qurulan işlər qorunub saxlanmalıdır. Məsələn, bəzi məktəblər götürək. Məktəblər yenidən qurulub məktəb verilir və bu qurulmuş məktəb 3 ildən, 5 ildən sonra o məktəb binasının içərisində girəndə görürsən ki, çox təəssüflər olsun ki, elə bir rəhbər olur ki, orada o rəhbər yerində olmayanda o bina da məhfulub gedir. Yəni, belə hallara yol verilməməlidir. Azər müəllim, Prezident İlham Əliyev müvafiq olaraq rayon icra hakimiyyətlərinin başçılarına da öz mesajını verdi və qeyd etdi ki, süründürməçilik, rüşvətxorluq və korrupsiya halları
bir mənalı olaraq qarşısı alınmalıdır. Vətəndaşlara biganə münasibət göstərilməməlidir. Bütün bu əməllərə son qoyulmalıdır. Əgər kimsə bu sahədə öz işinə düzəliş etməsə, biz o adamlarla vidalaşacağıq və bu onlar üçün ən yüngül cəza tədbiri olacaqdır. İstərdim ki, bu mesaj ətrafında da fikir mübadiləsi aparaq. Cənab Prezidentin son təyinatlarında o təyin olunan şəxsləri qəbul edir və onlara tapşırıqlar verir. Və hər dəfə tapşırıqlar verəndə bu sözləri təkrarlayır. Yəni, şəffaflıq, korrupsiyanın aradan qaldırılması, vətəndaşların süründürməçiliyə salmaması, vətəndaşlarla birbaşa işlənməsi, kabinətdə oturmamaq və kabinətdə oturaraq kağızlarla işləməmək, vətəndaşların mütəmadi arasında olmaq, onların problemlərini yerindəcə öyrənmək və çatdırmaq və həll etmək istiqamətində işlər görmək. Yəni, bu onu deməyimizə imkan verir ki, artıq ölkəmizdə idarə etmə sistemi yeni bir mərhələyə qədəm qoymuşdur. Bu, o mərhələdir ki, artıq şəffaflıq və korrupsiyanın aradan qaldırılması artıq bugünün reallığıdır və bunun ayrı bir ikinci yolu yoxdur, alternativi yoxdur. Yəni, bu artıq çox ciddi şəkildə bu istiqamətdə mübarizə güclənir. Həm sahibkarlığın şəffaf işlənməsi istiqamətində görülən tədbirlər, həm də ki, vətəndaşlarla münasibətdə dövlət məmurlarının səmimi münasibətlərin sərgiləməsi və vətəndaş məmnunluğunun təmin olunması istiqamətində işlərin görülməsi. Və bugünün tələbi Azərbaycanda məmurun vətəndaşın yanında olması və vətəndaşın narahat edən məsələləri yerindəcə həll etmək və harada ki, həll öz imkanları daxilində, öz inzibati ərazi daxilində həll etmək mümkün deyil, yuxarı təşkilatları müraciət etmək və onları cəlb etmək. Hətta Xaçmaz və Yevlax rayonlarına icra başçıları təyin etdiyi zaman cənab prezident qeyd elədi ki, Şamaxıda bir məktəb zəlzələ nəticəsində dağılmış bir məktəbin görüntüləri mən televiziyadan gördüm və onunla bağlı o saat tapşırıq verdim ki, yenidən qurulsun, bu işlər görünsün. Yəni, bu işləri cənab prezidentə qədər getməməli. Bu işlər rayon icra hakimiyyətləri, müvafiq məmurlar tərəfindən vaxtında araşdırıb ortaya qoyulmalıdır. Yəni, təkcə bu deyil, ayrı-ayrı rayonlarda belə problemlər mövcuddur. Yəni, bu problemlər vaxtında aradan qaldırıldıqca, götürüldükcə, təbii ki, vətəndaşların narazılığı da olmaz. Azər bəyim, biz bilirik ki, Prezident İlham Əliyev mütəmadi olaraq struktur rəhbərlərini, eyni zamanda idarəci şəxsləri qəbul edir və yeni təyinatlarla da bağlı müvafiq tövsiyələrini, tapşırıqlarını verir, iradlarını bildirir. Amma son dönəmlər biz şahid oluruq ki, bütün bunlar yəni ictimaiyyətə bir növ mesaj şəklində çatdırılır və Prezident İlham Əliyev qəbul etdiyi şəxsin timsalında bütün rəhbər şəxslərə öz mesajını çatdırır və istər idarə etmə sahəsində olsun, istər vətəndaşlarla münasibət sahəsində olsun, istər digər sahələrdə olsun şəffaflığın təmin edilməsilə bağlı vacib mesajlar verir. İstərdim ki, bu metodun əhəmiyyəti barədə də fikirlərinizi öyrənək. Yəni, ölkə başçısı müəyyən bir məmuru qəbul edib, ona qəbul zamanı mesajın verilməsi, yəni tapşırıqların verilməsi tək ki, o məmura aid deyil. O, bütün idarə etmə strukturlarına aiddir. Yəni, ölkə başçısının bugünkü siyasətin hansı istiqamətdə olduğunun göstəricisidir. Mən belə qəbul edirəm və bu tapşırıqlar artıq konkret ünvanlanır o məmurlara. Məsələn, icra başçısı qəbul eləyib, yeni təyin olunmuş icra başçısına verilən tapşırıqlar bütün icra başçılarına verilən tapşırıq kimi qəbul olunur. Çünki artıq bu ölkədə yeni idarə etmə sisteminə keçmişdir. Artıq vətəndaş məmur məmnunluğu əsas tələblərdən biridir. Və bundan əvvəl baş vermiş xoşa gəlməz hallar artıq aradan qaldırılmalıdır və o vaxtların zamanı keçmişdir. Bugün artıq qeyd elədiyim kimi vətəndaş, məmur vətəndaşın yanında olmalıdır. Məmurun qapısı vətəndaşa açıq olmalıdır və o yerdən gələn hansı ki narahatçılıqlar var, onlar vaxtında öz həllini tapmalıdır. Yəni, artıq biz inkişaf etmiş ölkələrlə müqayisə olunuruq və bugünkü bizim inkişafımız vətəndaşların inkişafı, vətəndaşların rahatlığını təmin etməlidir. Yəni, dövlət strukturu
vətəndaşa xidmət etmək üçün yaradılmışdır və bugün artıq dövlətin siyasəti vətəndaşa ünvanlanıbdır və vətəndaşın sosial vəziyyətin yaxşılaşması istiqamətində işlərin görülməsinə istiqamətlənmişdir. Ölkə başçısı 2018-ci ilin aprelində yenidən seçiləndə özünün andiçmə mərasimində ki, çıxışında qeyd etmişdi ki, biz artıq yeni idarətmə sistem modelinə keçirik və burada mobil, artıq çevik, istiqamətlənmiş, mobil, çevik və məqsədyönlü idarətmə sisteminə keçirik. Və bu görülən islahatlardır, həm struktur islahatlardır, həm kadr islahatlardır, bütün bunlar o istiqamətə xidmət edir. Bir neçə strukturun birləşdirilərək bir vahid strukturda, məsələn, bu günlərdə İqtisadiyyat Nazirliyinin tərkibində bir neçə struktur birləşdirildi və bir mərkəzdən bir neçə struktur idarə olunacaqdır. Yəni, burada artıq istiqamətlənmə, yəni idarəetmədə istiqamətlənmə daha da düzgün və çevik idarəetmə sisteminin təşkil olunması xarakteri daşıyacaqdır. Yəni, artıq bugünkü idarəetmə sistemi ilə və bugünün tələbi ilə ayaqlaşa bilməyən məmurlar isə öz vəzifələrindən uzaqlaşdırılacaqdır. Və cənab prezidentin də qeyd elədiyi kimi, bu onlar üçün ən yüngül cəza olacaqdır. Yəni, artıq bütün işlər nəzarətdədir ölkə başçısının və ölkə başçısının da qeyd elədiyi kimi, yəni Bakı Şəhər İcra Başçısının qəbulu zamanı ona tapşırıldı ki, rayon icra başçılarını yığıb, onlarla müşavirə keçirilsin. Həm abadlıqla bağlı, həm digər məsələlərlə. Digər məsələlərlə bağlı müşavirə keçirilsin və o müşavirədə konkret tapşırıqlar verilsin və tələblər, ölkə başçısının tələbləri onlara çatdırılsın. Harda ki, hansı ki bir məmur, hansı bir icra başçısı o tələblərə uyğun özünü istiqamətləndirə bilmir, təbii ki, onlar uzaqlaşacaqdır və onların yerinə daha da çevik idarə edə bilən və bugünün reallıqlarını tuta bilib ölkəmizi inkişaf etdirə bilən layiqli kadrlar yerinə qoyulacaqdır. Həm də ki, cənab prezident qeyd elədi ki, bugünkü qadr islahatları gəncləşməsini bir kampaniya xarakter almamalıdır və müəyyən dairələr bundan istifadə etməməlidir. Bəli. Həm də biz o təcrübəli insanların da təcrübəsindən də istifadə etməliyik və həm gənc qadrlar, həm də ki təcrübəli müəyyən təcrübəyə malik yaş dövrü yaşayan qadrlar, onların da bugün əhəmiyyəti çox böyükdür. Onların da hamısını kütləvi şəkildə çıxardıb gəncləşdirmək sistemi də düzgün deyil. Və bu istiqamətdə də işlər yəni əl-ələ verərək vəhdət şəkildə ölkənin inkişaf etdirilməsinə xidmət edilməsini göstərir, cənab prezident. Çox sağ olun, Azər müəllim. Təşəkkür edirəm. Suallarımızı ətraflı təfərrüatla cavablandırdınız və öz fikirlərinizi həm bizimlə, həm tamaşaçılarımızla bölüşdünüz. Çox sağ olun. Siz sağ olun. Belə, ATV Aktual bu məqamda sona çatır. ATV Aktualda bugün Prezident İlham Əliyevin ölkədə start verdiyi islahatların yeni və aktiv fazasından danışırdı. Dövlət başçısının idarəetmə sahəsindəki yenilikləri, eləcə də yerli hakimiyyət orqanlarının qarşısına qoyduğu mühüm vəzifələr, tələblər, xəbərdarlıqlar fonunda islahatlar haqda söhbət edirdik. Qonağımız Milli Məclisin deputatı Azər Badamov idi. Sabah yenidən görüşmək ümidi ilə salamat qalın.